Avqustun 16-sında Azərbaycan prezidenti Ilham Əliyev Qax şəhərinin su təchizatı və kanalizasiya sistemləri kompleksinin istifadəyə verilməsi mərasimində iştirak etdi. Dövlətimizin başçısı Qax şəhərinin su təchizatı sistemlərinin baş planını və şəhərin 1 nömrəli su anbarının görüntülərinə əks etdirən stendlərə baxdı. Layihə əsasən İlısu kəndinin yaxınlığındakı bulaqlardan Qax şəhərinə gətirilən su həm yeni qurulan, həm də mövcud şəbəkə vasitəsilə əhaliyə verilir. Bunun nəticəsidir ki, artıq şəhər yeni mənbədən 100% fasiləsiz su ilə təmin olunur. Bulaq sularının toplanması məqsədilə ərazidə məhsuldarlığı saniyədə 80 litr olan su qəbul edici qurğu tikilib və burdan Qax şəhərinə qədər 6.7 kilometr uzunluğunda magistral su kəməri çəkilib. 89.5 kilometrlik kanalizasiya şəbəkəsinin 35 kilometrlik hissəsində işlər başa çatdırılıb. Yaranacaq tullandığın suları şəhərin kənarında tikiləcək və məhsullarlığının sutkada 8000 kubmetr olacaq çirkəb su təmizləyici qurğuya ötürüləcək. Dövlətimizin başçısı Qax şəhərinə içmən suyun rəmzi verilməsini bildirən düyməni bastı. Sonra prezident İlham Əliyev Azərsu açıq səhmdar cəmiyyətinin əməkdaşları ilə və inşaatçılarla görüşdü.